Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. 9 ildir evli olan və əkiz uşaqları olan Müğənni Doğuşun başqa qadınla dini nikahda olduğu iddia edilib. Həyat yoldaşına xəyanət etdiyi iddia edilən Doğuşdan gözlənilən açıqlama gəldi. Azinformaz xəbər verir ki, bir vaxtlar və qayğısız bu ada yürək çağırırlar, yalancı və sənə ant verirəmi? Mahnıları ilə bir dövrə damğasını vuran Doğuş 2014-cü ildə Azərbaycanlı Müge Anlı kimi tanınan Xoşqədəm Hidayət qızı ilə ailə həyatı qurub. Son günlər əkiz övladı olan Müğənni ilə bağlı səslənən iddia magazin gündəmini bomba kimi vurub. Esra Çömelik adlı qadın Didem Arslanın verilişinə qatılaraq Müğənni Doğuşla imam nikahı olduğunu iddia edib. O, Doğuşla bir müddət münasibətdə olduqlarını və dini toy etdiyini söyləyərək fotolarını yayıb. Vəkili Feyza Altun vasitəsilə iddialara cavab verən Doğuş ona qarşı haram eşq iddiasını qətiyyətlə rədd edib. Digər tərəfdən Doğuşun 9 illik həyat yoldaşı Xoşqədəm Hidayət qızı da hüquqi prosesə başladıqlarını açıqlayıb.